Bir qrup Qarabağ müharibəsi və Çernobıl əhalisinə hərbi xidməti vəzifəsini yerinə yetirərkən əlin olan şəxslərə avtomobil verilib. Avtomobilin açarları əlillərə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin xətti ilə təşkil olunan mərasimdə təqdim edildi. Bu dəfəki təqdimatda 50 Qarabağ müharibəsi və Çernobıl əlili, həmçinin hərbi xidməti vəzifəsini yerinə yetirərkən əlil olan şəxs avtomobil sahibi oldu. Bununla da bu kateqoriyadan olan insanlara verilən avtomobillərin sayı 6465-ə çatdı. Avtomobil alanlar dövlət başçısına minnətdarlıqlarını ifadə etdilər. Neçə illərdir avtomobil növbəsində durmuşdum. Dünənlərim zəng edib mənə xəbər verəndə ailəlisə çox sevindi, çox duyğulandıq. Bunun üçün cənab prezidentimizə can sağlığı diləyirik. Qırmızı sevindirdilər, zəng gəldi mənə, çox sevindim. Doğrudan da sevincimin həddi yoxdur. Balaca qız da vardı Fatimə, o illəb sevinçdi. Qabaqdan da bayram gəlir, bayramı bayrama qatdıq. Allah ölkəmizə, prezidentimizə can sağlığı versin. 2015-ci dəfə növbədəyəm. Ağdamda atışma vaxtı yaralanmışam bəli. Özüm də birinci qrup əlindən. Sağ olsun hökumətimizdən, Allah cənab prezidentimizdən razı olsun. Bu apardığı işlərə görə minnətdarıq. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondunun direktoru Himalay Məmişovun sözlərinə görə, 2019-cu ildə nazirlik tərəfindən müharibə əlillərinə nəzərdə tutulduğundan 3,2 dəfə çox olmaqla 600-ə yaxın avtomobilin verilməsi nəzərdə tutulub. Artıq onlardan 500-ə yaxın avtomobil həmin şəxslərə təqdim edilib. Fondun direktoru bununla yanaşı müharibə əlillərinə yönələn ödənişlərin əhəmiyyətli dərəcədə artırıldığını da vurguladı. Aparılan islahatlar yanvar ayından başlayaraq şəhid əlillərinə verilən təqaüdün məbləği qaldırılmışdır. Ondan sonra minimum pensiyaların məbləği 2 dəfə qaldırılmışdır, orta hesabla 72%. Minimum əmək haqqının məbləği 2 dəfə qaldırılmışdır, orta hesabla 93%. Eyni zamanda müavinət və təqaüdlər 80-100% həcmində qaldırılmışdır və bu islahatlar da növbəti il ərzində də davam etdiriləcəkdir. Yeri gəlmişkən şəhid ailələri və müharibə əlillərinə ötən il nəzərdə tutulduğundan 3 dəfə çox olmaqla 626 mənzil verilib. 2019-cu ildə isə bu göstərici 50% çox olmaqla həmin vətəndaşlara 934 mənzil verilməsi nəzərdə tutulub. Ümumilikdə bu vaxta qədər 7169 şəhid ailəsi və müharibə əlili mənzillə təmin olunub. Zümrüd Tahirqızı, Vüqar Məmmədov, ATV Xəbər.